İndi Sərəddin müəllimin zəngin həyatından bəhs edən bir fikirləri Mahmud müəllim Nəzəri Fizika Kafedrasının müdürü bildirsin, biz də onu dinləyək. Sərəddin müəllimin yaxınları, əlbinizi salamlayıram. Bugün biz doğrudan da böyük bir tədbirin şahidi oluruq. Bura yığılışan yüzlərlə insan Sərəddin müəllimin işığına yığılışıb. Mən birinci borc bilirəm ki, kafedramız adından başda Səriyyə xanım olmaqla və Məcid müəllim, çünki ən çox əziyyəti onlar çəkib, müəllim kollektivi adından, kafedra magistrləri adından sizi təbrik edirəm Sərəddin müəllim. Sonsuz sizə can sağlığı, sağlam, uzun ömür arzulayıram. Arzularınız sonsuz, istəkləriniz gerçək, ömrünüz uzun olsun. Mən 80 illiyində də Sərəddin müəllimin çıxış eləmişəm, amma burada yox. Qusarda öz ana vətənində gözəl bir tədbir oldu. İndi orada çıxış elədim, biraz da həyəcanlıydım. İndi 5 ildən sonra burada çıxış edirəm. Arzum nədir? Hər 5 ildən sizin bir tədbiriniz olsun. Bizə də orada çıxış eləmək nəsib olsun. İcazənizlə Sərəddin müəllimin həyat fəaliyyəti haqqında çıxışı mən nəzərinizə çatdırıram. Bu çıxış Sərəddin müəllim bizim kollektivin, fizika fakültəsinin dekanlığının, kafedranın ürək sözləridir sizə çatdırıram. Hər bir xalqın milli şuurunun milli özünə dərkin yetkinləşməsi və formalaşması onun elminin və təhsilinin inkişafı ilə bilavasitə əlaqədardır. Bu baxımdan ötən əsrin 20-ci illərindən başlayaraq xalqımızın maariflənməsində, ziyalı təbəqəsinin formalaşmasında, alimlərimizin yetişməsində, elmi ənənələrin zənginləşməsində Bakı Dövlət Universitetinin rolu əvəzsizdir. Bakı Dövlət Universitetində Azərbaycanda elmi məktəblərin təşəkkülündə, fundamental elm sahələrinin inkişafında əvəzsiz rolu olan dəyərli alimlər yetişir. Elmin belə yüksək zirvələrini fəth etmiş alimlərdən biri də Respublikada elmin inkişafına samballı töhfələr bəxş etmiş, fizikanın ali və orta məktəblərdə tədrisinin təşkilində, yüksək ixtisaslı kadrların hazırlanmasında böyük xidmətlər göstərmiş fizika riyaziyyat elmləri doktoru Professor Sərəddin Abdullayevdir. İnsan övladının mənəvi keyfiyyəti onun bir ömür boyu əməllərində, fəaliyyətində öz real əksini tapır. Bu əməllər, bu fəaliyyət həm də şəxsiyyət ucağına çatmış belə insanların cəmiyyətdəki layiqli mövqeyini və statusunu müəyyənləşdirir. Odur ki, tanınmış insan olaraq ömürlük müdrik zirvəsinə yetişmək, bu dünyada iz qoymaq xoşbəxtliyə heç də hamıya nəsib olmur. 14 aprel 2024-cü ildə Bakı Dövlət Universiteti Nəzəri Fizika Kafedrasının professoru, fizika riyaziyyat elmləri doktoru, Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsü, qabaqcıl təhsil işçisi, Respublikanın ən ucudar regionların məktəblərindən tutmuş Bakı şəhərinin aparıcı məktəb və liseylərində çalışan fizika müəllimlərinin, abituriyentlərinin stolüstü kitablarının, onlarla dəyərli dərslik, dərs, metodik vəsaitlərin müəllifi, gözəl müəllim, istedadlı alim və zəhmətkeş insan olan Sərəddin Abdullayevin anadan olmasının 85, elmi pedagoji fəaliyyətinin 65 ili tamam olur. Sərəddin Qubaddin oğlu Abdullayev 1939-cu ilin aprel ayının 14-də Qusar rayonunun Piral kəndindən dünyaya göz açıb. Böyük vətən müharibəsində atasını itirdiyi üçün uşaqlıq illəri çox ağır keçir. Yaşayış şəraitinin çətinliyi yüzündən orta məktəbə yalnız 1948-ci ildə 9 yaşında gedib. Orta məktəbi 1958-ci ildə əla qiymətlərlə başa vurub və orta məktəb illərində onda fizika fənninə böyük maraq yaranıb. Bu elmə olan sevgisi onu Bakı Dövlət Universitetinə gətirib. 58-ci ildə Bakı Dövlət Universitetinin fizika fakültəsinə daxil oldu. Universitetdə yalnız əla qiymətlərlə oxuduğu üçün o ali təqaüdə, adlı təqaüdə, Lenin təqaüdünə layiq görülür. 63-cü ildə fizika fakültəsini fizik müəllim ixtisasları üzrə fərqlənmə diplomu ilə bitirib. Universiteti bitirdikdən sonra təyinat üzrə Qubar rayon təhsil şöbəsinə göndərilib və 63-64-cü illərdə bir müddətində Qubar rayonu Qımıl kənd orta məktəbində fizika müəllimi işləyib. Yəqin Sərəddin mənim bu məktəblə bağlı xatirələrini danışacaq. Deyirdi ki, Qımılda çörək pişirmirdilər, lavaş pişirirdilər və Sərəddin müəllim öz anasına xahiş edir ki, rəhmətli anasına, ki, bir təndir bəlkə bura gətirək, təndir molsalar və
təndir çörəyi bişirməyə başlayır anasından. Ondan sonra o kənddə təndir çörəyi bişirməyə başlanıb. Yəqin özü haqqda deyəcək. 64-cü ildə görkəmli alim, tanınmış ziyalı, Azərbaycanda nəzəri fizika məktəbinin yaradıcısı professor Abdullah Muxtarov Bakı Dövlət Universitetində nəzəri fizika ixtisası üzrə aspiranturaya yerin ayrılmasını nəzərə alaraq Sərhəddin Abdullayevin imtahanlarda iştirak etməyə dəvət edib və ona elmi fəaliyyətlə məşğul olmağı məsləhət görür. Burada da bir haşiyəyə çıxıram. Deməli, Sərhəddin mənim universiteti qutaranda Abdullah müəllim o illəri Bakı Dövlət Universitetində olmayıb, Moskvada doktorluq disertasiyası məqsədi ilə Abla müəllimin özünü ezam olunub. Ona görə Abla müəllimin nəzərindən qaçıb Sərhəddin müəllim, yəni olmuyub burada. Ona görə Sərhəddin müəllimin Lenin təqaüdçüsünü göndəriblər Qusar rayonuna müəllim işləməyə. Abdullah müəllim gələndən sonra bunu bilib və təyinatlı aspirantura yer alıb Sərhəddin müəllimi təzədən Bakıya dəvət edib. Yəni burada Abla müəllim də biz yenə də yad edirik, Allah rəhmət eləsin, təmənnasız bir insan olur burada. Yəni görün, o xırdalıqları da nəzərində saxlayıb. Dəvəti məmuniyyətlə qəbul edən Sərhəddin Abdullayev imkanlardan yüksək qiymətlər alaraq 64-cü ildə aspiranturaya qəbul olunur. Özün dediyinə görə bu hadisə onun həyatında əhəmiyyətli bir dönüş nöqtəsi olur. Muxtarovun elmi rəhbərliyi və tədqiqatlar aparan Sərhəddin Abdullayev 1970-ci ildə elektron-elektron toqquşması zamanı bir sıra elektromaqnit və zəif qarşılıqlı təsir proseslərində polarizasiya effektlərinin tədqiqi mövzündə namizədlik dissertasiyasını müdafiə edir. Nəzəri fizika ixtisası üzrə fizika riyaziyyat elmlərin namizədi elmi dərəcəsi alır. O, 1974-cü ildə dosent elmi adını alır. Sərhəddin Abdullayev aspiranturanı bitirdikdən sonra 67-ci ildə Bakı Dövlət Universitetinin maddə quruluşu kafedrasında asistent vəzifəsində əmək fəaliyyətinə başlayır. 69-cu ilə kimi bu vəzifədə çalışır. 69-cu ildə Muxtarovun tövsiyəsi ilə, özünün arzusu ilə müsabiqədə iştirak edərək Bakı Dövlət Universitetinin Nəzəri Fizika Kafedrasına baş müəllim vəzifəsinə keçir. 69-74-cü illərdə Nəzəri Fizika Kafedrasında baş müəllim, 74-97-ci illərdə dosent vəzifəsində çalışır. 97-ci ildən hal-hazıra kim isə Nəzəri Fizika Kafedrasında professor vəzifəsində çalışır. Sərhəddin Abdullayev bu illər ərzində pedagoji fəaliyyətlə yanaşır, eyni zamanda elmi fəaliyyətlə məşğul olub. Həmçinin ölkəmizdə elmi və pedagoji kadrların hazırlanmasında gərgin əmək sərf edib. Abdullayev 1970-ci ildən doktorluq dissertasiyası üzərində işləməyi qarşısına məqsəd qoyaraq intensiv elmi tədqiqat işləri aparıb. Onun elmi tədqiqatlarından alınan nəticələr dünyanın LEP, SLG, Tristan kimi iri tədqiqat mərkəzlərində aparılmış təcrübələrdə öz təsdiqini tapıb. Həmçinin Moskva Dövlət Universitetində, Belarus Elmlər Akademiyasının Fizik İnstitutunda və Birləşmiş Nüvə Tədqiqatları İnstitutunda Dumna şəhəri. Bu sahənin görkəmli alimləri Sakalov, Bardin, Savin, Kadişevski və başqaları iştirakı ilə keçirilən geniş müzakirələrdən keçib. O, bu müzakirələrdə mütəxəssislərin verdiyi suallar və söylədiyi fikirlər əsasında sonrakı elmi fəaliyyətinin çərçivəsini müəyyənləşdirib. Odur ki, qısa zaman ərzində ona yaxın sambalı məqaləsi Rusiyanın nüfuzlu elmi jurnalı olan Nüvə Fizikası, Yadırlı Fizika jurnalında dərəcə edilib. 95-ci ildə isə Elementar Zərəciklər və Atom Nüvəsi Fizikası jurnalında dərc olunmuş elektron-pozitron anihilasiyasında Super-Sim bazlığına adlı 60 səhifəlik icmal məqaləsində doktor dissertasiyasının bir sıra əsas nəticələrini əks etdirib. Sərhəddin Abdullayev 96-cı ildə lepton-lepton və lepton-hadron qarşılıqlı təsirlərdə zəif cərəyan effektləri mövzusunda doktorluq dissertasiyasını müdafiə edərək nəzəri fizika ixtisası üzrə fizika riyaziyyat elmləri doktora elmi dərəcəsini alır. Bu əsərlər burada hamısı nümayiş olunur, yəni Sərhəddin müəllimin elmi əsərləri və kitabları. 97-ci ildə o professor elmi adını alır. Sərhəddin Abdullayev elmi fəaliyyət istiqaməti, Abdullayevin elmi fəaliyyət istiqaməti əsasən elektromaqnit, zəif və güclü qarşılıqlı təsirlərin vahid nəzəriyyəsi olan standart modelin yoxlanılması və ondan kənardan mümkün hesab olunan yeni fizikanın aktual problemlərin nəzəri tədqiqi ilə bağlıdır. Onu da vurğulayım ki, bizdə bir müəllim 3 dərsi tədris eləyəndə onun mürəkkəb çox vaxt sərf etmiş kimi qələmə verir. Mən neçə burada müxtəlif fənlər sadaladım. Hamısını indi də bu yaşda Sərhəddin müəllim mən bəzən kafedraya daxil oluram, görürəm, elə həvəslə uşaqları başa salır ki, maşallah, gözləyməsin.
Respublikamız müstəqillik əldə etdikdən sonra yeni tədris proqramlarının tərtibi və ana dilində yazılan dərsliklərə ehtiyacın olması Sərhəddin müəllimin diqqətindən də yan keçməyib. O istər orta məktəblər, istərsə ali məktəblər üçün bu problemin həllinə öz əhəmiyyətini töhfəsini verib. Onun orta ümumi təhsil məktəbləri və liseylər üçün yazdığı müxtəlif səbkili dərslik, dərs vəsaiti və metodik vəsaitlər Azərbaycan Respublikasının müstəqillik əldə etdiyi gündən bəri ana dilində yazılmış dərsliklərlə yaranmış tələbatı yetərincə ödəmişdir. Artıq sayı yüzü ötmüş bu kitablarda müəllimlərin, ali məktəblərə azlaşan abituriyentlərin bütün istək və arzuları öz əksini tapır. Sərhəddin Abdullayev 40 ildən çox bir müddət ərzində fizika fənni üzrə Respublika Olimpiadalarının müsiflər heyətinin, o cümlədən Azərbaycan Respublikası Elm və Təhsil Nazirinin orta ümumi təhsil məktəbləri üçün fizika dərsliklərin və dərs vəsaitinin yazılması üzrə komissiyanın aparıcı üzvü olub. O, eyni zamanda uzun illərdəki Bakı Dövlət Universitetinin nəzdində fəaliyyət göstərən Dissertasiya Şurasının, həm də Fizika Fakültəsi Elmi Şurasının üzvüdür. O, hazırda həm Dissertasiya Şurasının nəzəri fizika ixtisası üzrə elmi seminarından sədridir. Xalqımız hər zaman daxilən zəngin, nəcib, zəhmətkeş və xoş xasiyyət insanlara hörmətlə yanaşır. Onları xalqın milli dəyəri hesab ediblər. Uzun illər fizika sahəsində çalışaraq, ağlının və iradəsinin qüdrəti ilə elmin zirvəsinə yüksələn, nəzəri fizika məktəbinin parlaq nümayəndələrindən biri kimi elmdə və təhsildə öz sözünü deyən, özünə məxsus əlim xarakteri ilə seçilən, Bakı Dövlət Universitetinin professoru olaraq gəncliyin işıqlı sabahına çalışan Sərhəddin Abdullayev məhz bu cür insanlardandır. Tələbələrinə peşəkar müəllim tələbkarlığı və xüsusi qayğı ilə yanaşan Sərhəddin müəllim həm də gözəl ailə başçısıdır. Onun 3 qızı və 6 nəvəsi var. Qızlarından biri rəhmətə gedib, Allah ona da rəhmət eləsin. Sərhəddin Abdullayev elmi pedaqoji və ictimai fəaliyyəti dövlət tərəfindən Abdullayevin elmi pedaqoji və ictimai fəaliyyəti dövlət tərəfindən yüksək qiymətləndirildi. Məhsuldar əməyin nəticəsi olaraq o 2014-cü ildə Azərbaycan Respublikasının Təhsil Nazirliyinin qabaqcıl elmi işçisi döş nişanına, 2016-cı ildə Qızıl Qələm mükafatına, 2017-ci ildə Avropa Nəşr Mətbuat Evinin ən yaxşı vətənpərvər tədqiqatçı alim qızıl medalına layiq görülür. O, 2019-cu ildə Rusiyanın Təbiət Elmləri Akademiyasının həqiqi üzvü seçilib. 19-cu ildə Azərbaycan təhsilin və elmin inkişafında xidmətlərinə görə Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdünə layiq görülüb və Bakı Dövlət Universitetinin 100 illiyi Azərbaycan Respublikasının yubiley medalı ilə təltif olunub. Onu deyim ki, Mən Sərhəddin müəllimi 1978-ci ildən, yəni instituta Bakı Dövlət Universitetinin fizika fakültəsinə qəbul olunmaq üçün gələndən tanıyıram. Yəni mənə dərs deməkdən qabaq Sərhəddin müəllimi tanıyıram. O dövrlərdə bu repetitorluq belə fəaliyyət yox idi. Biz kənd rayon yerlərindən gələn uşaqlar bir ay tez gələrdik Bakıya və Bakıda belə də qabaqcıl institut müəllimlərinlə bir ay məşğul olardıq. Mən də indi elə gəlirdi ki, fizikanı çox müfəssəl bilirəm və elə qismət oldu ki, Sərhəddin müəllim mənlə məşğul olmalı oldu. Bir ay hər gün mən Sərhəddin müəllim gəlin evinə gedərdim və saat yarım, iki saat məşğul oldum. Elə birinci görüşdən hiss elədim ki, yox, mən hələ fizikasını bilmirəm. Sərhəddin müəllim sualları o dərəcədə dəqiq düzgün qoyurdu ki, yəni, mən o bir ayda öyrəndiyim fizika, bütün fizika, orta məktəbdə öyrəndiyim fizikadan qat-qat güclü və sambalı. Yəni, mən həmişə deyirəm, təhsildə biraz bizdə biraz başqa cür yanaşırlar. Müəllimin fəaliyyəti çox önəmlidir. Müəllim fənni sevdirə bilər, müəllim fənlə yaxşı kadrlar yetişdirə bilər. Yəni, bu nöqteyi nəzərdən mən Sərhəddin müəllimə minnətdarım. Yəni, məni fizikaya bağlayan, fizikaya məni sevdirən ilk şəxslərdən biri Sərhəddin müəllim olub. Sərhəddin müəllim ömrün ixtiyar çağında belə yenə də əvvəlki tək böyük enerji ilə müzakirələr oxuyur. Doktorant və magistrlərə elmi rəhbərlik edir. Nəzəri fizikanın müxtəlif problemlərini araşdırır. Yeni-yeni dərsliklər üzərində çalışır. Gənc fiziklərə öz dəyərli məsləhətlərini verir. Məhsuldar elmi və pedagoji fəaliyyətini əzmlə davam etdirir. Görkəmli Azərbaycan alimi, nəzəri fizika və nüvə fizikası sahəsində məşhur mütəxəssis, Azərbaycanda fizika eliminin və təhsilinin inkişafında xüsusi xidmətləri olan Sərhəddin müəllimin
85 yaşı və məhsuldar elmi fəaliyyətinin 65 ili tamam olur. Bu münasibətlə hörmətli Sərəddin müəllimi ürəkdən təbrik edir, ona möhkəm can sağlığı, uzun ömür, ailə saadəti, çətin və şərəfli olan pedagoji fəaliyyətində uğurlar arzuladıq və yekun olaraq sözümü bir misras şeirlə bitirmək istəyirəm. Sərəddin müəllim, sizə xitabən dədəm Qorqud yaşındasınız, yaşındasın, əyilməsin məğrur başın. 85 il nədir ki, ay Sərəddin müəllim, yüzə çatsın görüm yaşın.